Əziz və hörmətli YouTube kanalımın izləyiciləri, qardaşlar, belə bir həyət evi çıxıb satışa, çox münasib qiymətə, paket kupça, magistral yolla arası nə bilim 150-200 metr, qapıya kimi asfalt yol, Koroğlu metrosundan bura, yəni evin yanına, uzağı 10 dəqiqəyə gəlsən, Sibriz yolu ilə, təzə yolla. Baxın dostlar, evin pəncərələri şəbəkədir, panoramadır, yerdən kürsülüdür, qoşadaşdır, arxası, bax, sağ tərəfi açıqdadır, yəni sol tərəfi də açıqdadır, məhəllə tərəfə düşür. Göstərəcəm sizə. Sudur, işıqdır, qazdır, daimidir, kəsilmək söhbəti yoxdur. Həyətində 2 dənə maşın rahat yerləşir. Baxın, göstərim sizə. 1,5 sotun içindədir. Baxın, qapıya kimi asfalt yolu. Evin bax. Sayğaclar yerindədir, işığın, qazın hamısı yerindədir. Baxın, göstərim sizə. Bax, buradan da demək olar, baxın, qapıya kimi asfalt yoldur. Qapıya kimi asfalt yoldur, çox gözəl yerdədir. Evin də heç bir pəncərəsi divara baxmır. Keçək həyəti göstərim, evin özünü göstərim sizə. Hündür və quru yerdə yerləşir. Evin ətrafı hamısı yaşayış yerləridir, gördüyünüz kimi. Baxın, bu evin geniş koridorudur. Hamam tualet sağ hissədə gizlədilib. Baxın, hamam tualet. Bu evin birinci yataq otağıdır. Mən göstərim sizə, pəncərəsi divara baxmır. Baxın, gördünüz. Bu evin ikinci yataq otağıdır. Bu yataq otağının da pəncərəsi divara baxmır. Baxın. Qapıya kimi də dediyim kimi asfalt yoldur. Yataq otaqları hamısı genişdir. Aboylar hamısı açıq aboylardır. Mətbəxi göstərim, sonra zalı göstərəcəm sizə. Burada evin mətbəxidir. Normal geniş mətbəxdir. Baxın, pəncərə yeniləyirəm, şəbəkədir, panoramadır, yerdəndir. Çox gözəl vidi var. Həyəti belə. Dostlar, qiyməti deyim sizə, qiymət 75.000 manatla satışa çıxıb. Nağd alıcıya qiymətli indirim olunacaq. Burada evin, dostlar, zalıdır. Geniş zalı var. Baxın. Zalı genişdir. Zalın da pəncərəsi panorama, şəbəkə. 75.000 manata, dostlar, paket kupçalı ev. 1,5 sotun içində 3 otaq. 2 yataq otağı, 1 zaldan ibarətdir. Ünvan. Koridoru buradan da göstərim sizə. Baxın, koridoru genişdir. Baxın, gördünüz. Ünvan Məhəmmədi qəsəbəsi. Əlaqə saxlayarsınız, dostlar, endirim olunacaq.